2006-cı ildə Xəzərin ətraf mühitinin mühafizəsi haqqında konvensiya qəbul edildikdən sonra dənizə diqqət artırıldı. Hətta ilin bir günü Xəzər üçün ayrıldı. Məqsəd mavi sərvətimizi çirklənmədən qorumaq, onun bioloji ehtiyatlarını mühafizə etmək, ictimaiyyətin diqqətini dənizə yönəltməkdir. Şimaldan cənuba doğru bütün sahil boyu ərazilərdə iməciliklər keçirildi və bu iməciliklərdə könüllülər, gənclər, İctimaiyyət nümayəndələri fəal iştirak ediblər və eyni zamanda indi hal-hazırda da özünüz gördüyünüz kimi dəniz kənarı Milli Parkda ictimaiyyətin diqqətini cəlb etmək üçün belə rəsimlər çəkilir və həmin rəsimlərdə Xəzərin mühafizəsinə həsr olunmuş mövzular əsas götürülür və bu istiqamətdə çağırışlar edilir. Sonra hazır olandan sonra isə bu rəsimlər elə burada da qalacaq.